Hər vaxtınız xeyir, yoldasınız. Dünyanın ən böyük turist bazarı olan Çindən Azərbaycana qrup turist səfərləri bərpa olunur. Bu Çinin Mədəniyyət və Turizm Nazirliyinin xaricə qrup turist səfərlərinin təşkili üçün təyinat məntəqələrinin sayının çoxaldılması ilə bağlı növbəti qərarından sonra mümkün olur. Bugündən qüvvəyə minən qərar əsasən yerli və xarici turizm şirkətləri populyar turizm təyinat məntəqələri daxil olmaqla 40 ölkəyə, o cümlədən Azərbaycana qrup turist səfərlərinin təşkili üçün Çin vətəndaşlarının müraciətlərini qəbul etməyə başlayacaq. Çinin populyar onlayn səyahət platforması olan Tongkin Travel'in məlumatına əsasən, Nazirliyin qərarı elan olunandan sonra söz gedən ölkələrə səyahət üçün axtarışlar 77%, viza müraciətləri isə 4 dəfə çoxalıb. Çindən xaricə qrup turist səfərləri 2020-ci ilin əvvəlində COVID-19 pandemiyası səbəbindən dayandırılmışdı. Xaricə qrup turist səfərlərinin bərpasına fevralın 6-sından başlanılıb. İlkin mərhələdə əsasən qonşu ölkələr olmaqla 20 dövlətə qrup turist səfərlərinə icazə verilib. Qeyd edək ki, Çin pandemiyaya qədər dünyanın ən böyük turist bazarı hesab olunurdu. Söhbət daxili turizmdən yox, xaricə səfər edən turistlərin sayından gedir. Məsələn, 2019-cu ildə təxminən 160 milyon Çin vətəndaşı xaricdə turist səfərində olub. Ümumiyyətlə, pandemiyadan əvvəlki bir neçə il ərzində xaricə turizm səyahətlərinin sayına görə Çinlilər dünyada birinci yer tuturdu. Həmin dövrdə qlobal turizm gəlirinin təxminən 15%-i Çinli turistlər tərəfindən təmin edilirdi. Pandemiya ortaya çıxmazdan əvvəlki son illərdə Çindən Azərbaycana da turist səfərlərin sayında böyük artım müşahidə olunurdu. Çin vətəndaşları üçün 2016-cı ildən sadələşdirilmiş viza rejimin tətbiqi, asan viza sisteminin fəaliyyəti Çinli turistlərin Azərbaycana səfərini asanlaşdıran amillər idi. Bundan başqa ölkəmizdə daha çox Çin turistlərinin cəlb olunması istiqamətində Çində Azərbaycan Turizm Bürosunun rəsmi nümayəndəliyi fəaliyyət göstərir. 2019-cu ilin martında isə Pekində Çin Xalq Respublikasının Mədəniyyət və Turizm Nazirliyi və Azərbaycan Respublikasının Dövlət Turizm Agentliyi arasında Çinli turistlərin Azərbaycana qrup səfərlərinin sadələşdirilməsi haqqında anlaşma memorandumu imzalanıb. Ölkəmizin turizm potensialının Çində tanıdılması və daha çox Çinli turistin cəlb olunması istiqamətində Azərbaycan Turizm Bürosu elə həmin il 2019-cu ildə Çinin tanınmış onlayn səyahət platformaları olan trip.com və qyer.com ilə əməkdaşlığa dair anlaşma memorandumları imzalayıb. Bir məqamı da qeyd etmək lazımdır ki, Çinin 3 iri aviasiya şirkətlərindən biri olan Çin Cənub Hava Yolları martın 13-dən etibarən Guangzhou, Urumqi, Bakı və əksinə istiqamətdə sərnişin təyyarələrinin uçuşlarını bərpa edib. İlkin mərhələdə həftədə bir dəfə, sonra isə həftədə iki dəfə uçuşlar yerinə yetiriləcək. Bugündən isə Çin əcnəbilərin ölkəyə girişi üçün bütün növ vizaların rəsmiləşdirilməsini bərpa edir. Bu barədə Çin Xarici İşlər Nazirliyi açıqlama yayıb. Qərara əsasən martın 15-dən etibarən Çinin xaricdəki diplomatik nümayəndəliklərinin konsulluq şöbələri bütün növ vizaların, o cümlədən turist vizalarının rəsmiləşdirilməsi üçün müraciətlərin qəbuluna başlayacaq. Bundan başqa pandemiya səbəbindən dondurulmuş, amma müddəti bitməmiş vizalar da etibarlı sayılacaq. Qərara əsasən pandemiyadan əvvəl müxtəlif ölkələrin vətəndaşları üçün tətbiq olunan vizasız gediş-gəliş qaydaları da bərpa olunacaq. Qeyd edək ki, Çin hökuməti COVID-19 pandemiyasına əlaqədar 2020-ci il martın 28-dən əcnəbilərin ölkəyə girişini məhdudlaşdırmaq üçün vizaların rəsmiləşdirilməsini böyük dərəcədə azaltmış, turist vizaların verilməsini isə tam dayandırmışdı. Hökumətin COVID-19 virusunun səbəb olduğu xəstəliyin kateqoriyasını cari ilin yanvarında adam B-yə endirməsi həm Çin vətəndaşlarının xaricə səfərləri, həm də əcnəbilərin Çinə səyahətləri üçün şərait yaradıb. Belə ki, yanvarın 8-dən etibarən xaricdən gələnlərin otellərdə məcburi qaydada və ödənişli əsaslarla karantinə cəlb olunması qaydası, habelə beynəlxalq uçuşlara və quru sərhədləri ilə gediş-gəlişə tətbiq olunan qadağa və məhdudiyyətlər aradan qaldırılıb. Çin Mülki Aviasiya Administrasiyasının məlumatına əsasən cari ilin sonuna dək beynəlxalq uçuşların sayı həftədə 7300-ə çatacaq ki, bu da 2019-cu illəki rəqəmin təxminən 80% olacaq. Hazırda isə bu rəqəm cəmi 20% civarındadır. Real TV-nin Asiya Bürosunda həlliş bu qədər. Ən son xəbərləri Realdan öyrənin.